Ə qonağımız var. Nicat Osmanov Dövlət Məşğulluq Agentliyinin Sosial Tərəfdaşlar və Layihələr Departamentinin nümayəndəsi Nicat müəllim. Başımız qarışıqdı, amma sizinlə müzakirə edəcəyimiz mövzu çox əhəmilidir. Çünki böyük qaydış çərçivəsində çox işlər görülür, amma məşğulluq məsələsi var. Demək, torpaqlarına, doğma yerlərinə, yurtlarına qayıdan insanların həm də məşğulluğa cəlb olunması əhəmilidir. Hansı sahələrdə onlar cəlb edilirlər işə? Aha. İcəncə dəvət üçün çox təşəkkür edirəm. Siz edirin. sağ olun ki gəldiniz və sağ olun ki belə böyük iş görürsüz. Siz özünüz bir qanınız var. Onu qeyd etmək istəyirəm ki, məşğulluq siz qeyd etdiyiniz kimi dövlətin qarşısında duran ən prioritet məsələlərdən biridir. Hansı ki, ora köçürülən vətəndaşlarımızın məşğulluğu təmin olunmalıdır ki, artıq orada onlar öz Köş yaşayışlarını qura bilsinlər. Biz də öz növbəmizdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliində Dövlət Məşğulluq Agentliyi olaraq birinci dövlət proqramı çərçivəsində çalışırıq ki, ora köçən vətəndaşların məşğulun təmin olunması istiqamətində ə, müxtəlif tədbirlər həyata keçirərək bu ə, tədbirləri biz öz sahəmizdə aktiv məşğulluq tədbirləri olaraq adlandırırıq. Hansı sahələrdə bunlar? Ə, biz ə, bizim ora köçən vətəndaşlar üçün tətbiq etdiyimiz peşə hazırlıq kurslarımız var, hansı ki, indi çox aktualdır, çox aktivdir. Özünü məşğulluq proqramı var. Hansı Kurslar harda təşkil hansı olunur? Hansı peşə hazırlıq kursları? Bizim ümumən ölkədə fəaliyyət göstərən 4 peşə hazırlıq mərkəzimiz var və biz Yəni ölkaya qayıdışla qayıdan vətəndaşlarımızı birinci orada cəlb edirik, iş öyrədirik, sonra göndəririk. Tək orada deyil. Bilsəm üçün özəl məsələlərlə də əməkdaşlıq edirik. Özəl məsələlərdə həmin vətəndaşların təlim və praktiki məşğərlər hissəsini öz öhdələrinə gətirərək, yəni təmin edirlər. Torpağa qaytmazdan qay əvvəl elə. Hə? Mən ilk iş başdan danışım prosesi ki, hə, sizə hə, tam oladın. Sizin istəyirəm çox şey sıxdıram. Aha. Birin qeyd etdiyim kimi, birincə dövlət proqramı çərçivəsində biz ilk öncə vətəndaşlar köçmədən qabaq onların siyasını əldə edirik. Həmin siyasatlar üzərində müxtəlif təhlillər aparılır. Burada demografik, sosial-iqtisadi təhlillər aiddir. Biz çalışırıq müəyyən eləyək ki, artıq köçməmişdən qabaq bizim ora köçəcək vətəndaşlarımızın hansı işlərdə işləmə potensialı var və onların ə, keçmiş peşəv ixtisaslarını, iş təcrübələrini, təhsillərini, əmək qabiliyyətli yaşda olmalarını ansan vacib faktorlardan biri budur onları təhlilin aparırıq və e, köçmədən öncə də köçdən sonra da birbaşa görüşlər təşkil edirik həm vətəndaşlarla. Hı -hı. Bizim regional məşğulluq filialının nümayəndələri e, bir-bir həm vətəndaşlarla görüşür. Sadəcə biz təhlilləri aparırıq ki, bilək ki, hansı vətəndaşlarla görüş daha prioritetlidir, hansı ailənin gəliri digərlərinə nisbətdə daha azdır. Onlara daha çox üstünlük veririk. Bəli, onlara ən bilincə görüşləri onlarla təşkil edirik, amma bütün vətəndaşların, bütün köçədən vətəndaşlarla görüşlər olur və həmin görüşlər vaxtı vətəndaşların məşğuluq imkanları qiymətləndirilir bizim regional məşğul finalının nümayəndələri tərəfindən. Və bu məşğuluq imkanlarının qiymətləndirilməsi nəticəsində hər bir vətəndaş üçün fərdi qaydada fərdi məşğulluq proqramı hazırlanır. Hansı ki bu fərdi məşğulluq proqramı nəticəsində biz artıq bilirik ki, həmin vətəndaşı vakansiyalar üzrə işə yönləndirəcək, özünü məşğulluq proqramına cəlb edəcəyik, yoxsa peşə hazırlıq kursuna cəlb edəcəyik. Yəni elə və, insan var ki, elində peşə yoxdur və yoxdur ki, Bəli, onların artıq təhsilindən, məktəb bacarıqlarından həmin onun peşəsinə ehtiyac yoxdur. Ona görə yeni peşəyədir. Təhsilindən, keçmiş iş təcrübəsindən çox şey asılıdır və peşə hazır qrupları tək ə, belə deyək, vətəndaşın istəyi ilə yox, orada fəaliyyət göstərən işə götürənlərin istəyi ilə nəzərə alıxı halı keçirir. Yəni hardasa sifariş əsasında həyata keçirir. Məsələn, orada hansısa bir müəssisə fəaliyyətə başlayacaq, deyir ki, bizə 10 nəfər dərzi lazımdır. Ən doğrusu da elə budur. Bəli ki hazırlıq görmüş, peşə ilə eləmiş insanlar. Vətəndaşlarla qanmasın. görüşlə, paralel onsuzda işə götürənlərlə də görüş keçiririk, həm ərazidə fəaliyyət göstərən işə götürənlərlə. Və çalışırıq ki, onların o işçi tələbatını müəyyən edəyək. Və həmin tələbat əsasında siz qeyd etdiyiniz kimi peşə hazırlıq kursları vasitəsilə belə həmin o hazırlayırıq Bakıda bəli, və yaxud da digər regionlarda hazırlıq görür. Hansı artıq indiyə qədər ə, yəni 50 nəfərdən çox şəxsi, şəxs şəxs peşə hazırlıq kurslarını bitirib və orada fəaliyyət göstərir. 50 nəfər hardasını bitirib gəri. digərləri öz peşəsinə gəlir. Öz peşəsində fəaliyyət göstərir. Ümumilikdə 1163 nəfər şəxs hazırda Aymaşı. orada fəaliyyət göstərir. Yəni az azda məşğuldur. Məşğuluğu bizim tərəfimizdən təmin olunub. Onların içərisində 50-dən çox şəxs özünü məşğulluq proqram çərçivəsində aktivlərini təmin olunub. Yəni özünə məşğul nədir? Qarabağda ı, və Şərqi Zəngəzurda hansı sahələr? Xidmət, kənd təsərrüfatı, istehsalat sahələrini əhatə edir. Özünə məşğuliyyət proqramı, özünə məşğuliyyət proqramı odur ki, biz vətəndaşlara ə, fəaliyyət göstərə biləcəyi istiqamətdə aktivlər veririk. Aktivlər verməmişdən qabaq onlar təlimlərə cəlb olunur. Nə məsəl? Gəl konkret danışaq ki, insan məsələn, baxın, gözəllik salonu, bərbər xana, kənd təsərrüfat sahəsində arıcılıq təsərrüfatı verilir, keçicilik verilir. Orda PVZ qapı bəli, çörəy səxi şəniyətçi qapı istehsalı var, mebel istehsalı var. Və avadanlığı dövlət verir, düzümü? Bəli, bəli, bəli. Avadanlığı Qurban biz veririk. Verir. Bəli, avadanlığı veririk, təlimlərə cəlb edirik ki, gəlin öyrənin. İşi necə aparmaq lazımdır? Gedin çörəyimizi qazan. Gedin, qazan, bəli. Bəlkə, bəlkə. Hansı sahələrə daha çox ehtiyac var? Hə, ehtiyac daha öncədən müəyyən olunur. Belə deyim, məsələn, ora köçəcək vətəndaşların sayına əsasən biz artıq müəyyən edirik ki, orada məsəl neçə dənə mebel, xəzinə ehtiyacı olacaq, neçə bərbər ehtiyacı olacaq, neçə gözəllik salonu. Yəni hamiya birdən bütün aktivləri vermək olmaz. Yəni müəyyən bir tələb var. Tələb qarşısında bizim aktivlərlə həm vətəndaşlara təmin edirik. Amma təxminən deyək də, orta hesabla məsəl üçün fəhləyə ehtiyac var. Bənnaməkdə. Amma indi hal-hazırda daha çox siz bilirsiniz ki, o bərpa quruntu, quruculuq işləri getdiyinə görə daha çox tikinti sahəsində olan mütəxəssislərə ehtiyac var. İndi hal-hazırda orada alternativ enerji mənbələri yaradılır. Bizim gələcəkdə bu istiqamətdə kadrlara ehtiyacımız olacaq. Bəli, yaşıl zon o ki növbə. Bəli, bəli, yaşıl zona kimi. Cəvrəli rayonunda olacaq. Yəni biz artıq indidən başlamışıq o icmamədə iştirak aparmağa ki, orada fəaliyyət göstərəcək, həmin alternativ enerji ə, sahəsində fəaliyyət göstərə biləcək kadrlara yetişdirək. Əladır. Bunları eşitmək o qədər qulağa xoşdur, o qədər qulağa xoşdur ki, çünki insanlar orada yerləşəndən sonra mən getmişəm də, çəkmişəm də, onlar artıq yer yurdodullar, köçsülər, otururlar. Onların ən birinci məsələləri odur ki, özləri öz çörəy pullarını qazansınır. Dövlət dəstək verir. Dövlət hələ də kömək edir ora köçürtdüyü insanlara, amma istənilən halda insanın özünün çörək qazanmağı, yəni balığı vermə, tiloğu vermə məsələsi çox əhəmilidir.